Dilqəm Əsgərovun silahı girovluqdan azad olunduqdan sonra özünə qaytarıla bilər. Bunu Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Gəncə Regional Qrupunun baş inspektoru, polis baş leytinantı Eşkin Qasımov bildirib. Onun sözlərinə görə, Şəmkir rayonunun Çınarlı qəsəbə sakini Kürdoğlu Əsgərov sosial şəbəkələrdə və xəbər saytlarında atası Dilqəm Əsgərovu məxsus silahın Şəmkir rayon polis şöbəsinin əməkdaşları tərəfindən müsadirə olunduğunu bildirib. Məsələ ilə bağlı qeyd etmək lazımdır ki, 2018-ci il dekabrın 12-sində Kürdoğlu Əsgərov Şəmkir rayon polis şöbəsinə ərizə ilə müraciət edərək atasına məxsus Churchill markalı OV silahının öz adına keçirilməsini xahiş edib. Müraciətlə bağlı vətəndaşa müvafiq etibarnamə olmadığı üçün silahın onun adına keçirilə bilməyəcəyi izahata qeyd olunduqdan sonra silah müvafiq qanunun tələblərinə uyğun olaraq Kürdoğlu Əsgərovdan alınaraq Şəmkir rayon polis şöbəsinin saxlanıcı yerində saxlanılır. Silah yalnız sahibi Dilqəm Əsgərov erməni girovluğundan azad olunduqdan sonra özünə qaytarıla bilər. Onun həmin silahla bağlı atasının anasına etibarnamə verməsi iddiasına gəldikdə isə qeyd etmək lazımdır ki, müraciət zamanı nə Kürdoğlu Əsgərov, nə də anası Şəmkir rayon polis şöbəsinin rəhbərliyi tərəfindən qəbul edilən zaman hər hansı bir etibarnamə təqdim etməyib deyə Eşkin Qasımov vurğulayıb. Gəncənin icra başçısını güllələyəni yeni vəkil müdafiə edəcək. Bugün Sabunçu rayon məhkəməsində Gəncə şəhər icra hakimiyyətinin başçısı və polis əməkdaşına qarşı əvvəlcədən planlaşdırılmış terror aktı törətməkdə təqsirləndirilən Yunis Səfərov və daha 11 nəfərin cinayət işi üzrə məhkəmə prosesi davam edib. Gəncə Ağır Cinayətlər Məhkəməsinin hakimi Məhəmməd Bağırovun sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən Yunis Səfərovun müdafiəsinə yeni vəkil Bəxtiyar Hacıyev qoşulub. Bundan sonra təqsirləndirilən şəxslər və vəkillər prosesin audio və video çəkilişinin aparılması ilə bağlı vəsadət veriblər. Vəsadət təmin edilməyib. Daha sonra Yunis Səfərovun dövlət hesabına təyin edilən vəkili Elman Ağayev bildirib ki, müdafiə etdiyi şəxs ona ehtimad göstərmir. Hakim vəkilin etirazını qəbul etməyib. Onun diqqətinə çatdırıb ki, müdafiəçi etirazı yazılı şəkildə təqdim etməlidir. Təqsirləndirilən şəxslərin vəkilləri hakimlərə etiraz edərək məhkəmədən vaxt istəyiblər. Proses fevralın 17-sinə dək təxirə salınıb. Vəhşicəsinə qətlə yetirilən 10 yaşlı Nərminin anası qızının ölümündə şübhəli bilinən İlkin Süleymanovla yanaşı onun anasını və bacılarını günahlandırıb. Aynura xanım Nərminin 47 gün o evdə saxlanmasından ailənin xəbərdar olduğunu deyib. Aynura xanım deyir ki, Nərmin bir dəfə İlkinin əlindən qaça bilib. Hətta qonşular da onun səsini eşidib, ancaq xəbər verməyiblər. Stat: Mənim uşağımı evə anası salıb. Oğlu da yuxarıda buz kimi yerdə saxlayıb. Deyilənə görə televizoru da yuxarı evə çıxarıbmış. Onun fikri böyük qızımı aparmaq olub. Aylanda görüb ki, o qız deyil. Deyirlər ki, qatil xəstə uşaqdır. Xəstədirsə, niyə özlərinə nəzarət etmirdi? Niyə öz bacısı qardaşı uşaqlarına elə etmədi? Öldürmüşdün, qoyaydın gözəlliyini özü ilə aparaydı. Balamı niyə yandırdın? Düz qapımın ağzında yandırdın. Sən bu uşağa günlərlə zülm etdin. Yandıranda da Allahdan qorxmadın mı? Statın sonu. Xatırladaq ki, Nərmini qətlə yetirməkdə ittiham olunan İlkin Süleymanov Bakıya gətirilib və ona 2 aylıq sanksiya verilib. Seçkilərlə bağlı Rusiyadan böyük nümayəndə heyəti gələcək. Fevralın 9-unda keçiriləcək növbədən kənar parlament seçkilərini müşahidə etmək üçün Rusiyadan olan böyük nümayəndə heyəti Azərbaycana səfər edəcək. Bu barədə Rusiya Dövlət Dumasının Beynəlxalq Məsələlər Komitəsinin sədri Leonid Slutski bildirib. Onun sözlərinə görə, nümayəndə heyətinə Rusiya Federasiya Şurasının üzvləri və Dövlət Dumasının deputatları daxildir. Bundan başqa, Rusiya daxil olduğu bir sıra beynəlxalq strukturların, o cümlədən Avropa Şurası Parlament Assambleyasının və digər təşkilatların tərkibində də seçkiləri müşahidə edəcək. Yanvarın 15-də Vəkillər Kollegiyasının rəyasət heyəti Baş Prokurorun birinci müavini Rüstəm Usubovun vəkil Elçin Sadıqovla bağlı şikayəti üzrə başlanmış intizam icraatına xitam verib. Bu barədə vəkil Elçin Sadıqov Facebook səhifəsində yazıb. O yazıb ki,
fərdi fəaliyyətinin davam etdirilməsi barədə müraciəti təmin edilib. Əlavə olaraq, vəkilliyin 100 illiyi medalına da layiq görülüb. 2019-cu il noyabrın 14-də Baş Prokurorun birinci müavini Rüstəm Usubov vəkil Elçin Sadıqovdan şikayət edib. Şikayət sosial şəbəkədə yazdığı statusla bağlı olub. Bu statusundan Rüstəm Usubov vəkillər kollegiyasına şikayət edib deyə vəkil qeyd edib. Elçin Sadıqov deyib ki, Rüstəm Usubovun şikayəti heç bir hüquq normasına sığmır və Azərbaycanda vəkilliyin institutunun gözünün qorxudulmasına, Azərbaycanı mütərəqqi dünyanın gözündən salmağa xidmət edir. Avropa Şurasının Bakıdakı ofisinin rəhbəri Zoltan Helenius seçkinin mediada işıqlandırılması sessiyasında bildirib ki, seçkilərin azad və demokratik keçirilməsində mətbuat mühüm rol oynayır. Helenius Avropa Şurasının seçkilərinin işıqlandırılması ilə bağlı üzv ölkələrə tövsiyələr verdiyini deyib. Bu tövsiyələr əsasən medianın rolu ilə bağlıdır. Media üçün şərait yaradılmalıdır. Başqa sözlə, həm dövlət, həm də özəl media qurumları seçki prosesinə cəlb olunmalıdır. Həm seçkilərdən öncə, həm seçki zamanı, həm də seçkilərdən sonra media bu prosesdə fəal iştirak etməlidir, deyə o əlavə edib. Diplomat söyləyib ki, Avropa Şurası Azərbaycan tərəfinə, o cümlədən Prezident Administrasiyasına, Mətbuat Şurasına və digər qurumlara seçkilər dövründə onlarla əməkdaşlığa görə təşəkkür edir. Qeyd edək ki, fevralın 9-da Milli Məclisə seçkilər keçiriləcək.